Salam əziz izləyicilər. Mənim növbəti pizza kürəmi sizə təqdim eləmək istəyirəm. Pizza kürəmiz Qəbələnin Norugöl vadisindədir. Bir restoranında təzə bir obyektdir. Baxın. Yenə seyr edin. Kuxna o yandadır. İnşallah gedək. Orada mən sizə ətraflı bizim yeni pizza kürəmizdir. Pizza kürəmiz 80'in bir onalı. Burada şöyle pişirmək olur. Pizzadır, balıq, ləvəngi, kuzu da yerləşir. Növbəti kürəmizdir. Bugünlər təqdim verdik. Materialı sarayda yerləşən Avtoboydan kərpiz satılan Avtoboydan almışam. Səndən qardaşımızdan zəngiləri göndərdi. Yüksək keyfiyyətlidir. Hələ ki, məni advayt elədir onun materialları. Hələlik bu qədər sizinlə Tahir Ustaydı. Buyurun, baxın. Əlaqə saxlamaq istəsəniz, əlaqə nömrəm 070 306 17 17.